7-ci zirve oyunları devam edir. 27 idman növündə 12 ölkədən olan 4000-dən çox idmançı uşağın qüvvəsini sınayacağı yarışda bu dəfə qılınc oynadanlar mübarizəyə başlayıblar. May ayının 11-də 2005-2007-ci il təvəllüdlü qız və oğlanlar arasında şpaga növündə yarışlar başladı. Bugün isə sablə silah növündə mübarizə başlayıb. Burada eyni yaş qrupunda UGİM, Təhsil, Neftçi İdman Klubu və digər klubları təmsil edən oğlan və qızlar yarışıblar. Demək, bildiyiniz kimi bu il 7-ci ənənəvi zirvə idman klubunun beynəlxalq uşaq turniri keçilir və çox sevindirici haldır ki, bu illəri proqrama qılınc oynatma üzrə yarışlar da daxil edilib. Demək, bugün burada 2005-2007-ci il oğlanlar və qızlar arasında şpaga birinciliyi keçilir. Sabah həmən illər arasında sablada yarışlar davam edəcək. Qaliblər hədiyyələrlə, diplomlarla, medallarla təltif olunacaq və çox sevindirici haldır ki, belə yarışlar hər il keçirilir və bu gələcəkdə uşaqlara bir motivasiya verir, maraqlandırır uşaqları, həvəslərini daha da artırır. İdmançılar arasında demək Azərbaycanın yığma komandası da iştirak edir. Ən ümid verici idmançılarımız burada iştirak edir. Ümumilikdə 50-yə yaxın qılınc oynadanın iştirak etdiyi yarışda qalib və mükafatçılara medal, diplom və xatirə hədiyyələri təqdim olunub. Özümə söz vermişdim ki, bura gəlməmişdən əvvəl finala qədər gələcəm və rəqibimi udacam. O sözü də yerinə yetirdim. Belə, hisslərim də yaxşıdır da. İlk dəfədir ki, qızıl medalı qazanırsan? Yox, 4 dənə var, bu da 5-cidir. Amma rəqibin fiziki baxımdan səndən daha üstün idi. Bəli, məndən daha üstün idi. Yenə də qalib gəldim. Final asan deyildi. Səpirlik yaxşı qılır daşmışdı, amma mən ondan güclüyəm. Gələcəkdə hansı nailiyyətləri qazanmaq istəyirsiniz? Arzunuz nədir idmanla bağlı? Mən çempionat Mirada birinci olmaq istəyirəm. Zirvə oyunlarının təşkili bu idman növünün inkişafına təkan verəcəkdir. AF Parkda zirvə oyunları davam edir.